İmam Rızanın bir dənə kəlməsini deyim sizə. Görün nə gözəl dua idi. İlahi, lov ədxəltəni nərək. Birdən məni aparsın cəhənnəmə. İmam Rıza deyir də indi biz üçün danışır. İlahi, lov ədxəltəni nərək, ləm əqul ənnəhə nər. Sən məni cəhənnəmə aparsın, mən demərəm ki, ora cəhənnəmdir. Bəs nə deyərsən? Əqul ənnəhə cənnəti. Deyərəm, bu od, bu cəhənnəm mənim cənnətimdir. Niyə? Ənnə rizakə cənnəti. Çünki mənim cənnətim sənin razılığındır. Fə eynəma ənzəltəni əraf rizakə fiyhi. Məni hara aparıb atsan, biləcəm ki, sənin razılığın oradadır. Cəhənnəm də olsa belə cənnətdir mənim üçün. Yəni, mənim üçün mən istəyim yoxdur. Sənin istədiyin var. Sənin nədən xoşun gəlir, mənim ondan xoşum gəlir.